Öncəliklə deyim ki, bugün İlham Əliyevin qardaşını tapmışam. Ha. İlham Əliyevin qardaşı var. Özü də müxalifətçidir. Əməli başlı qardaşıdır. Bir inanmırsınız. Yaxın oturun. Həmən mövzuya keçin. İlham Əliyevin mənəvi müxalifətçi qardaşı. Bəli. Bir müxalifət düşünün ki, dəyərli Azərbaycanlılar, iqtidara yandaşlıq eləsin. Var elə bir şey dünyada? Yox, yoxdur. Ölkə başçısına qardaş desin. Radikal müxalifətlə müxalifətçilik etsin. Var elə bir şey dünyada? Dünyanın hansı yerində belə bir, belə deyim də, əcaib mənzərəyə rast gəlmək olar ki? Arasında gəlmək olar. Arasında gələ bilərsiniz dünyanın heç arasında. Yaxşı, çox təəssüf ki, Azərbaycanda heç arada gəlməyəcək sırasıdır. Kimdi deyə soruşsanız, Müasir Müsavat Partiyasının sədri Balıq Kliçkalı Hafiz Hacıyev. Hafiz Hacıyevə Balıq Kliçkası ilə belə verilməyibdi. Çoxlarınız onu təlxək kimi tanıyır, doğrusu əslində elədir. Amma məsələnin daha ciddi tərəfi isə, tərəfləri isə var. Prezident seçkiləri üçün məlum 40 min imza tələb olunurdu, bilirsiniz də. Hafiz Hacıyev heç 40 nəfər belə normal bir adam tapılmaz ki, ona imza səs versin, imza versin. Bəs bu krevetka prezidentliyə namizəd üçün 40 min imzanı hardan və necə əldə elədi, hə? Bilirsiniz. Bu bir daha sübut edir ki, Azərbaycanda keçirilən seçkilər qurma və ədalətsizdir. Mövcud hakimiyyətin Mərkəzi Seçki Komissiyası isə elə məhz Hafiz Hacıyev səviyyəsindədir ki, hər prezident seçkiləri zamanı onu ortalığa klon kimi atırlar ki, Əli Kərimlini, Cəmil Həsənlini, siyasi blogerləri söysün. İlham Əliyev də əlində popkorn baxıb, krivetkaya baxır. Vaxtı ilə Heydər Əliyev və erməni dediyi üçün həbs olunan Hafiz Hacıyev it kimi döyülüb həbsxanadan çıxandan sonra Heydərə ata İlhama isə qardaş deməyə başlayıb. Hafiz Hacıyevin Əli Kərimliyə siyasi blogerlərə qarşı qaralamaq belə deyim, söyüş kampaniyası apardığına görə bugünkü gündə şəhərin mərkəzində onun partiya qərargahı və Balıq Hafizin balıq restoranı var. Hafiz Hacıyevin qohumu, belə deyək də, və sağ əli olan Kolobok Kliçkalı Samir Hacıyev isə paparozalıqla Akkord şirkətində yüksəlik vəzifəyə düzəlib. Akkord, xalqı aldadan keyfiyyətsiz tikintiləri ilə ad çıxaran maşinlik şirkətlərdən biridir. Bağlanılmamasına səbəb isə arxasında məmur faktoru dayanmasıdır. Həmən bu Samir Hacıyev, Papa Qərənfil, bu Balıq Hafizin və digər hakimiyyətin qorqoduqlarının bir nömrəli Papa Qərənfilidir. Məndən bu qədər. İnformator materialı məlumatı ötürdü. Necə var elə də sizlərin nəzərinizə çatdırdım. Pastevədə qalın. Məmurların ifşası hələ çox davam edəcək. Thank you.